Xəbər verdiyimiz kimi, dünən Naxçıvan Dövlət Universitetinin gənc müəllimi, 31 yaşlı İsmail İsmayıllı vəfat edib. Tanınmış jurnalist Cavid İsmayıl, İsmail İsmayıllı ilə bağlı məlumat paylaşıb. Əmim nəvəsi İsmail İsmayıllını itirdik. O, Naxçıvan Dövlət Universitetinin müəllimi, istedadlı memar və rəssam 2021-ci il gənclər üçün prezident mükafatçısı idi. Təxminən 10 il əvvəl böyrək çatışmazlığı problemi ilə üzləşmiş, atasının böyrəyi ona köçürülmüşdü. Biz onun toy xəbərini gözləyərkən ölüm xəbərini aldıq.